Salam, hər vaxtınız xeyir. Kanal 13 İnternet Televiziyasının efirində Kamran Mahmudovun təqdimatında aktual verilişinə baxırsınız. Bugünkü qonağımız Konstitusiya Araşdırmaları Fondunun rəhbəri Əlməmməd Nuriyevdir. Əlməmməd bəy, xoş gəlmişsiniz studiyamıza. Təşəkkür edirəm. Hər birinizi salamlayıram, hörmətli tamaşaçılar. Əlməmməd bəylə, biz QHT-lərlə, ümumiyyətlə, vətəndaş cəmiyyəti ilə bağlı bir çox məsələləri bugün müzakirə edəcəyik. Əlməmməd bəy, elə başlayaq. Son vaxtlar vətəndaş cəmiyyəti ilə bağlı bir yumşalma müşahidə olunur. Ən azından belə bir fikirlər var. Siz nəyə müşahidə edirsiniz? Siz çox doğru qeyd edirsiniz. Vətəndaş cəmiyyəti ilə bağlı mühitin daha da yaxşılaşdırılması istiqamətində addımlar atılmalıdır. Mən bu prosesin nəinki hissedirəm, mən bu prosesdə həm də iştirakçıyam, prosesdə iştirak edirəm. Elə mədənsən şəffaflığın artırılması koalisiyası ilə bağlı yaranmış problemlərin həlli istiqamətində əhəmiyyətli addımlar atılıb. Demək olar ki, bugün vətəndaş bu koalisiyanın hər an ciddi bir problemi qalmayıb və bəzi narahatlıq doğuran məsələlər var ki, onların istiqamətində də, o istiqamətdə də müzakirələr gedir. Nələrdir bunlar? İlk növbədə, belə deyək ki, praktik problemlərin aradan qaldırılması ilə bağlı praktik addımların atılması məsələsidir. Birinci, qrant müqavilələrinin qeydiyyatı ilə bağlı, bildirişlərin verilməsi ilə bağlı. Bu 22 qrant müqaviləsinə, mən ancaq mədəni şəffaflığın artırılması koalisiyasını deyirəm, 22 qrant müqaviləsinə bildiriş sənədlərinin verilməsi ilə bağlı qərar qəbul edilmişdir. Həmin qrant müqavilələrindən ikisi, daha doğrusu, ikisi donor tərəfindən ləğv edilib, ona görə bildiriş vermək mümkün olmamışdı. Biri isə sadəcə olaraq donor həmin müqaviləni imzalamamışdı, həmin təşkilat. Bu bir yəni. Və burada yetərincə Azərbaycanda tanınmış qeyri-hökumət təşkilatlarındır və öz mövqeyi, müstəqil mövqeyi olan qeyri-hökumət təşkilatlarıdır. Onlara, yəni bu Vüqar Bayramovun rəhbərliyi etdiyi təşkilat, o üçdən artıq müqaviləsi onun bildiriş alıb, Avropa İttifaqından aldığı layihələr var orada. Eyni zamanda Mirbari xanımın layihəsi ilə bağlı məsələdir. Eyni zamanda Sabit bəy Ağırovun qrant müqavilələrinin qeydiyyatı alınıb. Hafiz Həsənovun qrant müqaviləsinin qeydə alınması prosesi var. Məlahət Mürşidli ilə bağlı bu proses gedir. Orada bir hər halda bundan bağlı qərar var, amma sadəcə olaraq bildirişin verilməsi ilə bağlı texniki xarakterli bəzi məsələlər var, o da həll olunmaqdadır. Bu günləri Səbinə Ələkbərovun təşkilatının, yəni qrant müqaviləsi qeydə alınmışdır. Eyni zamanda, yəni mən xeyli sadalaya bilərəm, çoxlu sadəcə olaraq tamaşaçılar bundan yormaq istəməzdim, bundan bağlı məlumatlar açıqdır və gedir. Nəinki mədənsən şəffaflığın artırılması koalisiyası, eyni zamanda digər koalisiyalarda da, digər qeyri-hökumət təşkilatlarında müqavilələrin imzalanması, bildirişlərin verilməsi prosesi getməkdədir. Bu bir məsələdir. Yəni, bu istiqamətdə proses davam edir. İkinci məsələ hesabların üzərindən həbsin götürülməsi ilə bağlıdır. Mən qeyd etməliyəm ki, mədənsən şəffaflıq koalisiyasına daxil olan təşkilatların bu günləri heç birinin hesabının üzərində həbsi yoxdur. Tam bu məsələ götürülüb. Amma nəinki mədənsən şəffaflıq koalisiyasının daxil olan təşkilat, eyni zamanda bundan kənarda da digər təşkilatlar, hətta beynəlxalq təşkilat, məsələn, Kontrpartın da hesab üzərində həbs götürülmüşdür. Bu da istəyərim ki, biləsiniz. Eyni zamanda digər nəinki qeyri-hökumət təşkilatının, eyni zamanda ayrı-ayrı şəxslərin şəxsi hesab üzərindən həbs götürülür. Məsələn, Zöhrəb İsmailin həm şəxsi hesab üzərindən, həm də təşkilatın hesabı üzərindəmiz. Məsələn, Şəhla İsmailın həm şəxsi hesabı üzərindən həbs götürülüb, həm də təşkilatının hesabı üzərindən həbs götürülüb. Yəni, bu, bununla bağlı məsələdir. Və digər eyli sayda misal gətirmək olar ki, həbs götürülüb onlar üzərindən. Başqa bir istiqamət ondan bağlıdır ki, bəzi qeyri-hökumət təşkilatlarının nümayəndələri sərhəddə kömürük əlavə yoxlamalarına məruz qalırdı. Bu günləri və yaxud da ki, buraxılmırdı. Buraxılmırdı. İndi bu, xüsusilə bizdə daha çox əlavə yoxlamalar, belə bir məlumatlar daxil olurdu. 5 nömrə adı altında xüsusi yoxlamalar keçirilir. Nömrəsi ilə bağlı da fikirlər səslənirdi. 18 nəfər var idi, 18. Onların hamısı üzərindən məsələ, əlavə yoxlamalara məruz qalır. Elə dünən Əlad xanım Mürşidli
mənə məktub yazıb ki, bir Türkiyəyə gedib gəlib, artıq hər hansı bir yoxlama, əlavə yoxlamalara məruz qalmır. Eyni zamanda Qubad İbadoğlunun qardaşı Qalib Bayramov, o da rahat şəkildə gedib gəlir. İndi Qubad İbadoğluna ümumiyyətlə hər hansı bir əlavə yoxlamalar olmayıb heç vaxt. Amma hesablarını həbs qoymuşdur. Hesablarında həbs qoyulmuşdu hesabına, onun təşkilatın hesabı üzərindən də həbs götürülüb. Və bu Azər Mehdiyevin əlavə yoxlamalar olurdu, o da götürülüb. Hafiz Həsanovun, Mirəli Hüseynovun, yəni bu... Mən bu adamların, bu şəxslərin adlarını deyirəm, onları siz bilirsiniz, müxtəlif qeyri-hökumət təşkilatlarının rəhbərləridir və tanınmış qeyri-hökumət təşkilatlarının rəhbərləridir. Mehriban Vəzir, bağlı məsələ vardı. Eyni zamanda bir mənalı sürət dediyimiz Zöhrəv İsmail ilə bağlı da bu problem yoxdur. Onun əlavə yoxlamalarla bağlı biz orada da məlumatlar verilməndə onunla bağlı da yoxdur. Yəni, başqa bir məsələ onunla bağlı da idi ki, hesab ayrı-ayrı şəxslərə qarşı cinayət işini qaldırması ilə bağlı məsələlər. Belə bir məlumatlar hər halda bizə daxil olmuşdu. Amma mən baş prokuror yanında ağır cinayət işləri üzrə idarənin rəisi ilə görüşdük. Biz bundan bağlı məsələ müzakirə edirdik. O mənə bütün sənədləri təqdim etdi ki, məlum oldu ki, ümumiyyətlə koalisiyada, Mədəniyyət Şəffaflığın Artırılması koalisiyasında yalnız bir şəxsə qarşı cinayət işi qaldı. Digər hər hansı bir şəxsə qarşı cinayət işi olmayıb. Bu kimdir? Bu Elçin Abdullayev idi. Qaldırmışdı. Onun da səbəbi ondan ibarət idi ki, sadəcə olaraq Elçin bəy 2015-ci ilin avqust ayında ölkəni tərk etdiyi üçün 2014-cü il yoxsa 2015-ci ilini səhv etməmişdi. O tərk etdiyi üçün ölkəni tərk edib və amma oktyabr ayında bu ona axtarıblar ifadə vermək üçün tapa bilmədikləri üçün ona görə Məsələ açıq qalıb, cinayət işi qaldırmış, amma artıq o 2014-cü ildir. Amma 2015-ci il 20 oktyabrında həmin cinayət işinin dayandırılması barədə qərar qəbul edilib. Və burada da faktik olaraq həmin cinayət işinə belə deyək ki, bu işlə bağlı hər hansı bir istintaq hərəkətləri də olmayıb. Yeri gəlmişkin qeyd edim, yəni əlavə istintaq. Hətta bilirdim ki, avadanlıq vardı, o da qaytarılıb ona, bir kompüter götürülmüşdü. Digər məsələ ondan bağlı idi ki, yəni bəzi hallarda qeyri-hökumət təşkilatlarının nümayəndələr yanlış olaraq mətbuata da bunu ötürürlər, beynəlxalq təşkilatlara da yönəldirlər. Belə fikirlər var, Əl-Məhməd bəylə, bununla bağlı sual verəcəkdim. Həm də ki, bir diskriminasiya söhbəti də var bu məsələdə. Çünki bəziləri bu yumşalma məsələsini deyirlər ki, bu imitasiya xarakterlidir. Adını çəkdiyiniz, misal üçün, bütün təşkilatlar mədəniyyət sənayesində şəffaflıq təşkilatının üzvləridir. Amma digər bundan kənarda qalan təşkilatlara qarşı, onların adları hallansa da, amma onlara qarşı heç bir yumşalma... Məsələn, siz misal gətirin, mən sizə deyim. Misal üçün, insan haqlarına məşğul olan təşkilatlardan, səhv etmirəmsə, Əsəb Əli Mustafayevin təşkilatı... Əsəb Əli Mustafayevə qarşı cinayət işi qaldırılıbmı? Cinayət işi yoxdur o. Amma onunla ölkədən gedib gəlmək və... Cəmi iki təşkilatla bağlı məlumat var ki bizdə. Bizdə indi onu da son günlər biz onu müəyyənləşdirdik. Daha doğrusu onlar məlumat verdi. Bir, bu Əsəb Əli Mustafayevin rəhbərliyə etdiyi təşkilatla bağlı onun hesablarında həbs var. O məlumat verir. Bir də Ənnağı Hacıbəylin səhv etmirəmsə hesabları üzərində var. Amma mən bu prokurorluğu da bu məsələ ilə bağlı müzakirə apararkən xüsusilə də dedik ki, əgər bizim onların hesabları ilə bağlı həbs qoyulması ilə bağlı artıq bir iddiamız yoxdur. Xüsusilə də bu Ənnağı Hacıbəyli ilə bağlı belə bir ifadə səslənmə. Daha doğrusu ad çəkmədən ümumiyyətlə belə bir fikir səsləndi ki, vergilərlə bağlı qoy, vergi orqanları ilə bu məsələləri aydınlaşdırsınlar bundan bağlı. İndi yenə deyirəm ki, ola bilsin ki, amma bütövlükdə isə, digər bilirsiniz, yenə deyirəm ki, 12 təşkilatla bağlı bu məsələ ilə bağlı qəbul, 12 təşkilat və üstəgəl bəzilərin hətta MMC-si olub, qeyri-hökumət təşkilatının nümayəndəsi, həm də məhdud məsuliyyətli cəmiyyət də yaradıb, onu da biləsiniz, müxtəlif xidmət müqavilələri imzalanması ilə bağlı həyatda keçirib, o həmin hesablar üzərində həbs götürülüb, həmin hesablar üzərində. Yəni bu günləri, mən belə deyək, əminliklə də olmasa tam olaraq düşünürəm ki, demək mümkündür ki, prokurorluq və vergi yoxlamaları hər hansı qeyri-hökumət təşkilatına qarşı davam etmir. Bu, yoxdur. Varsa, mən xahiş edərdim ki,
Elə sizin də studiyanız, imkanlarınız qoy bizə müraciət etsinlər. Deyirlər təsdiqini tapmır. Məsəl üçün, Oktay Güləliyevlə bağlı məsələ, siz mətbuatı məlumat vermişdiniz, amma təsdiqini tapmadığı barəsində də fikirlər gəzir ölkədən çıxması ilə bağlı səhət məsələ. Bilirsiniz, bəzi insanlar məsələləri həddindən artıq qeyri-dəqiq informasiyalar verməyə cəhd edirlər. Nədir? Oktay Güləliyevlə bağlı məsələ. Oktay Güləliyevin ümumiyyətlə vətəndaş cəmiyyətində son il 2014-2015-ci ilə yaranmış problemlərə heç bir aidiyyəti yoxdur. Nədir? İcazə ver, deyim, izah edeyim onu. Onunla bağlı cinayət işi 2012-ci ildə qaldırılıb. Onun haqqında. Özünün verdiyi məlumata görə mən deyirəm. Cinayət işi qaldırılıb, tamam başqa bir məsələ ilə bağlı qaldırılıb ki, o hansısa bölgələrdə vətəndaşları nəyəsə təhrik etməyə cəhd edib. Hər halda özünün... Kür vətəndaş gərəkgahını söhbət səhv etmirəmsən. Yeri gəlmişəm, Kür Vətəndaş Cəmiyyəti ilə bağlı da qrantı ona Dövlət Dəstək Şurası vermişdi. Bunu da mən istəyərəm ki, bizim hörmətli tamaşaçılarımız bilsinlər ki, bu istiqamətdə fəaliyyətin bugün çox iddiam etdiyi və Dövlət Dəstək Şurası verir. Çox intensiv, yaxşı da əlaqələr olub Dövlət Dəstək Şurasının bunun münasibətləri belə deyək, bu istiqamətdə başqa bir təşkilatın adını almışdı. Və ikinci, yəni bunun, onun Vətəndaş Cəmiyyəti emişliyi ilə bağlı emişdi. Prosesi çərçivəsində bu proses baş verməmişdi. Bu tamam başqa bir fəaliyyətlə məşğul olanda. Ona görə istərdim ki, bu məsələ aid və tamam fərqli bir müddət. 2014-2015-ə aid deyil bu məsələlər. Söhbət biz gedir ki, son illərdə 2014. İkinci tərəfdən isə indi o övladları ilə bağlı məsələ ilə əlaqədar deyir ki, ondan bağlı da problem cinayət işləri var. Amma mən onda soruşmaq istərdim eyni zaman. Bu cinayət işləri üzrə son illər ərzində hansısa bir istintaq hərəkətləri olubmu? Hansısa bir hansı istintaq hərəkətləri olub? Eyni zamanda indi o iddia edirdi ki, ta ki, onu hətta körpülərin vətəndaş ixtişaşlara çağırmaq və yaxud körpündə insanları körpülərdə körpünün qarşısını almaqla bağlı ona iddia edir. Hər halda bu yaxınlarda vətəndaş bir forum keçirildi, orada belə bir fikirlər səsləndi. Amma bilirsiniz, əgər bu baş veribsə, yenə deyirəm ki, şəxsin eyni hadisələr, eyni əməllərlə bağlı İlqar Məmmədova da qarşı bir iddiam vardı. Amma İlqar Məmmədov bu günləri həbsdədir. Bəli. Amma eyni tipli hadisəni törədən digər şəxsə bağlı onun yalnız cinayət işi var barəsində. Və eyni zamanda mən bildiyim qədər də onun barəsində vaxtı ilə bir müddət oldu. Həbsdə oldu. Həbsdə oldu, bəli. Sonra da onun haqqında həbs qəti imkan tədbiri dəyişdirildi. Səhv etməmsə, əfvə düşmüşdü. Ya, əfvə düşməmsə, həbs qəti imkandı. Mən biləm, dəyişdirib. Hər halda bu çox belə... Amma mən onu da bilirəm ki, onu da bilirəm. Aktiv hər hansı cinayət istintaq hərəkətləri yoxdur. Yəni, ölkədən əlbəttə ki, şəxs barəsində əgər cinayət işi varsa, onun ölkədən çıxması ilə bağlı məsələlərdə məhdudiyyət bu qanunvericinin tələbidir. Amma siz məlumat vermişdiniz ki, artıq problemi yoxdur. Bəli, mən o məlumatın üstündə dayanıram ona görə ki, o verdi, o bizə daxil olan məlumata görə, o demişdi ki, bəs bu sərhəddə yoxlanır. Mən bu aspektdən yanaşmışdım. Bununla bağlı da sərhəddə yoxlanması ilə bağlı məsələnin də götürülməsi barədə müraciətlə o siyahıya salınmışdı. Oradan da onun götürülməsi barədə də mənə məlumat daxil oldu. İndi o ölkəni tərk edib, məsələ geri gedibmi, qayıdıbmı onunla bağlı məsələdir. İkinci tərəfdən isə tamam bir burada başqa bir fərqli bir məsələ meydana çıxır ki, bu şəxsin barəsində cinayət işi vardı. Mən heç bilmirdim ki, cinayət işin davam edib etməməsi. Sadəcə o sonradan bildim ki, cinayət işi var. O və yeri gəlmişəm bir məqamını deyirdim. Bilirsiniz, bəzi hallarda biz o proseslərə başlayırdıq, bu istiqamətdə müzakirə aparırdıq. Mən dəfələrlə MŞD şəbəkəsinə yazırdım ki, kimin nə problemi var buyursun, problemləri bizə çatdırsın. Axı, mən hər kəsin belə deyək, gedib fərdlə görüşərək onun problemini öyrənmək imkanına da və fiziki baxımdan mümkündür. İndi bir çoxları yazırdı, bir çoxları, bəziləri yazdı, bəziləri ümumiyyətli. Amma elə ki, problemlərin həlli istiqamətində oldu, sonra çox saylı, belə deyək, xeyri gördüm ki, saylar artır. Bu problemim var, bu problemim var. Hətta bəziləri bizim YTR şəbəkəsinə qoşulmaq istiqamətində çoxsaylı ərizələrlə də müraciət edilir. Yəni, bu da bir maraqlı bir, hesab edirəm ki, bir məqamdır ki, o istiqamətdəki koalisiyada problemlərin əlinə görüb, eyni zamanda bu koalisiyada fəaliyyət göstərmək arzusunda. Bu çox maraqlı bir məqamdır, mən hesab edirəm. Biz bu istiqamətdə də sizin dediyiniz şəxslə bağlı da müzakirələr aparırıq və baxmayaraq bunun, yenə deyirəm, MŞD prosesində heç bir aidiyyəti yoxdur.
tamam fərqli bir məsələdir və eyni zamanda çox çox hər zaman da bunu çox ciddi sürətlə siyasiləşdirməyə cəhdlər də vardır. İndi bu hər kəsin eyni zamanda bu öz yanaşmasıdır. O bir hər kəs fərqli bir fikir söyləyə bilər. Bu da çox normaldır. Bizim cəmiyyətimiz bunu qəbul etməlidir. Mən bir fikir söyləyirəm, amma araşdırma gedir. Digər tərəfdən bizim bir nəfər də bizim koalisiyanın üzvlərindən azaldan məhrum edilib dələduzluq cinayətinə görə. 178-ci maddə. O da indi bu gün bir neçə gündən sonra da Ali Məhkəmədə təkrar şikayət verib 7 il yarım onu azaldı Asif Yusufli. Hə. Amma yenə bu prosesində bunun da Memişdə prosesində birbaşa dəxli yoxdur. Bunun demişdi ki mədən sənə şəffaflıq qalitəsində fəaliyyət çox vaxt saxta olur Əlməmməd bəy. Onu artıq o nə bizim koalisiyanın işidir o saxtakarlıq aydınlaşdırmaq. Nə də bu daha artıq vəkillə bağlı vəkillə müraciət etmək, eyni zamanda məhkəmə, digər orqanlara müraciət, bu hüquqi proseduralarla bu məsələnin nədir olub olmaması ilə bağlı. Eyni zamanda başqa bir hüquqi prosedura ondan ibarət ki, Avropa məhkəməsinə müraciət edə bilər. O baxımdan bu artıq zərər çəkmiş və həmin məsələ. Amma buna baxmayaraq əlbəttə ki, biz koalisiya olaraq bəmən xahiş etmişik ki, Asif Yusufun əf edilməsi ilə bağlı. Biz buna müraciət etmişik. Və hər zamanda bütün müzakirələr zamanı bunu vurğuluyuruq. İstəyirəm ki, bunu da biləsiniz ki, biz bunun üstə baxmayaraq yenə deyirəm ki, birbaşa 2014-2015-ci illərdə bu MHT prosesinə bağlı olan məsələlərlə əlaqədar olmayıb. Çünki amma bu hər halda koalisiyada üzv olduğu üçün biz istərdik ki, arzu edirik və istərdik ki, onu da əf olunsun. Niyə məhz mədən sənayesi şəffaflıq təşkilatı barəsində daha çox danışırsınız Əlməmməd bəy? Bunu nəyə görə deyirəm? Çünki mən konkret misalları onun üzərində çıxıram. Amma bu o da orada deyil. Eyni zamanda Abil Bayramov var, mülki cəmiyyətə doğru. Bəli. Hesabı üzərində həbs vardı. Həbs götürüldü. Şəhələ İsmail mədən sənayesi şəffaflıq koalisiyasının üzvü deyil. Tamam götürülüb. Eyni zamanda Samir Əliyevin onun da hesabı üzərində həbs vardı, götürüldü. Yəni bunlar heç biri mədən sənayesi şəffaflıq koalisiyasının. Amma əslində bu eyni zamanda çox saylı var ki, bir çox qeydlər var ki, biz sadəcə olaraq hər kəsə o zaman bu məlumatlar həm də eyni zamanda onlar bizi çox istəyirik ki, həmin şəxslər özləri bu məlumatları təqdim etsinlər. Çünki problemi həll olunandan sonra hər şey unudulur. O məlumat nəsə vermək üçün. Biz bu zamanda çalışırıq ki, bu şəxslər özləri belə deyək ki, bu istiqamətdə özləri açıqlama, onların razılığı ilə bu açıqlamalar verir. Bilirsiniz, bu məsələlər var. İndi biraz burada etik davranış, etik qaydalar da var. Biz bunu əmələ. Amma bu proses birbaşa ictimai maraq doğuran bir məsələ olduğu üçün koalisiya ilə bağlı. Ona görə mən bu məlumatları hər bir fərd olaraq fərd üzrə demək istəyirəm. Amma başqa cür yozulur bu məsələlər. Çünki bilirsiniz ki, mədən sənayesində şəffaflıq təşkilatından Azərbaycan üzvlüyündən çıxarıla bilər. Bu məsələ diqqət mərkəzindədir və bu məsələ müzakirəyə çıxarılır və bunlara qarşı xüsusi yanaşmanın ardı olaraq deyirlər ki, hakimiyyət oradan çıxarılmaması üçün həmin qeydlərin münasibəti bir qədər dəyişir. Mən biraz fərqli düşünürəm. Söhbət ondan gelir ki, bunu hər zaman deyirlər. O insanlar, siz görürsünüz ki, biz neçə aydır bu proses davam etməkdədir. Neçə aydır bu proses davam etməkdədir. Mədəniyyət Şəffaflıq Beynəlxalq Təşəbbüsün İdarə Heyətinin sədri Claire Short ötən il oktyabrda Azərbaycanda oldu və cənab prezidentlə görüşdü. Bəli. Prezidentlə görüşdə, görüş zamanı koalisiyanın da problemləri ilə bağlı məsələlər qaldırıldı orada və cənab prezident tərəfindən bu problemlərin həlli istiqamətində, həllini tezləşdirməsi istiqamətində müvafiq göstərişlər də oldu. Bunu Claire Short bəyan etdi xanım Claire Short. Amma Claire Short-la görüşdə eyni zamanda o məsələdə müzakirə olundu ki, söhbət gedir MHT ilə bağlı, MHT, mədəniyyət şəffaflıqla bağlı proseslə əlaqədar bizim məsələlər. Amma kim ki, hətta xanım Claire Short bizim koalisiya ilə görüşdü, dedi ki, burada insan hüquqları, digər məsələlərlə bağlı məsələ bizim müzakirəmiz deyildir, predmetimiz deyil, MHT-nin predmeti deyil. Çox zamandan bundan da spekulyasiya eləməyə cəhd edirlər bəziləri. Və eyni zamanda 15 aprel 2015-ci il Brazzaville-də keçirilən beynəlxalq MHT üzrə beynəlxalq idarə heyətinin qərarında da heç bir bənddə göstərilmir ki, bu bütövlükdə vətəndaş cəmiyyətinin bütün problemlərinin həlli məsələləri burada həll olunmalıdır. Orada yazılır MHT prosesi kimi, MHT prosesi çərçivəsi, MHT, mədəniyyət şəffaflıq çərçivəsi. Yəni bu istiqamət bu görüşlərin də əlbəttə ki, cənab prezident burada da bir iradə nümayiş etdirdi və o iradənin nümayiş etdirilməsi də problemlərin daha sürətli həll edilməsinə gətirib çıxardır. Amma bu proses davam edir. Amma bu təkcə bunu belə deyək ki, MHT prosesi bu çərçivəni əhatə etmir.
Eyni zamanda bir məqamda qeyd edim ki, Azərbaycan Respublikası Prezidenti yanında Qeyd Hökumət Tərəfindən Dövlət Dəstək Şurasının yanında Hüquq və Monitorinq Komissiyası var. Bəli. Bu daha əvvəl yaradılmışdır. Nə onda MHŞT var idi, o qərar var idi, nə başqa bir şey. O zaman yaradılmışdı ki, bu yeni qanunvericiliyin təsirlərini öyrənmək, hansı problemlər yaradır. Bu problemləri biz mütəmadi olaraq müzakirə edirik. Həmin o monitorinq komissiyasında da vətəndaş cəmiyyətinin nümayəndələrindən ibarətdir. Orada hökumət nümayəndəsi, yəni dövlət dəstək şurasının bir dənə hüquqşünas iştirak edir. Başqa hər hansı bir rəsmi qurumların nümayəndəsi orada yoxdur. Biz o problemləri də aşkar edirik. Qanunvericinin təsiri nədir? Hansı problemlər yarada bilir? Bununla bağlı və yaxud da ki, kimin hansı problemləri var? Bundan əvvəl və bu problemləri mütəmadi olaraq həm qrant qeydiyyatı ilə bağlı məsələdir, həm hesablar üzərində, həm bank, mərkəzi bankın məhdudiyyətləri ilə ayrı-ayrı banklar bilirsiniz ki, tətbiq edirlər, yüksək rüsumlar onu onunla bağlı. Hətta Şura sədri tərəfindən bununla bağlı mərkəzi banklara müraciət olunur, Milli Məclisdə məsələlər qaldırıldı, müxtəlif qurumlarla onu. Yəni, bu istiqamətdə də addımlar gedir. Ən bütövlükdə problemlərin həlli istiqamətində əlbəttə ki, Dövlət Dəstək Şurası daha aktiv və faal surətdə bu proseslərdir və hər bir problemin həlli istiqamətində çalışıb istərsin. Ayrı-ayrı şəxslərlə çoxsaylı görüşlər olub, ictimai müzakirələr aparmışıq, qaydalarla bağlı məsələlər. Yəni, gedir burada bir, deyim ki, ancaq MHD ilə bağlı məsələlər deyil, deyil. Daha geniş müqəssib. Yeri gəlmişəm bir məqamda, deyim. Hətta bu fundamental olaraq, dayanıqlı bəzən bu ifadəni tez-tez xoşluyuruq bəzilərimiz işlətməyə ki, dayanıqlı inkişaf, dayanıqlı, yəni uzun müddətli. Bunu da həlli istiqamətinə məhz Dövlət Dəstək Şurası yanında Hüquq və Monitorinq Komissiyasının təklifləri oldu. Bizim təkliflərimiz oldu ki, açıq hökumətin təşviqi ilə bağlı milli fəaliyyət planına vətəndaş cəmiyyətinin inkişafını irəlilətmək üçün təkliflər paketi hazırlansın. Hazırlanması ilə bağlı tədbirlər salınsın. Bilirsiniz ki, 4 gün bundan əvvəl ölkə başçısı tərəfindən açıq hökumətin təşviqi ilə bağlı milli fəaliyyət planı qəbul edildi və həmin fəaliyyət planının 4.3-cü bəndi məhz bu məsələyə. Amma deyirlər, çox gecdir bunun imzalanması və oradakı, belə deyək, görüləcək tədbirlər olduqca azdır. Yəni, bunun üçün yəni, QHT-lərin... Bilirsiniz, mən sizə bir bir söz deyim. Bəzi hallarda deyirlər, bu gecdir, tezdir və yaxud da ki, yetərli deyil. Yeri gəmişən, Azərbaycan orada da üzvlükdən çıxarıla bilər. Bu da diqqət mərkəzində olan məsələlər. Başa düşürəm, biz başa düşürük bu məsələlərin bağlı. Eyni zamanda biz bilirik ki, bunu bir təmdə bir neçə qeyri-hökumət, beynəlxalq qeyri-hökumət təşkilatı mütəmadi olaraq Azərbaycana münasibətdə bir qədər də qeyri-obyektiv mövqesinin nəticəsidir həm də. Orada bu məsələlərin tez-tez qaldırılması. Çünki iş görülür, davam edir, amma bir qrup təşkilat var ki, bunu yeri gəlmişkən bir məqam xüsusilə qeyd edirəm, bu orada müzakirələr zamanıdır. Onlar deyir ki, biz bəzi dövlətləri cəzalandırmalıyıq. Onlar görsün ki, beynəlxalq qeydlərin gücü nədir. Bunu da Azərbaycan üzərində bu təcrübəni etmək istəyirlər. Azərbaycan, yəni bilməyəcəklər nədir? Yox, əlbəttə ki, burada da bəzi problemlər əsas rol oynayıb burada, amma onlara bir bəhanə verir. Amma eyni zamanda buradan da çoxsaylı yanlış məlumatlar getməkdədir Azərbaycandan onlara. Görülən işlərin təhrif olunmuş forması. Məsələn, mənim çıxışlarım var, görülən işlərlə bağlı məlumat, oradan çıxarılır bir çox əsas məqam. Tərcümə olunana göndərilir yanlış. Biz hətta bu günlərdə o MHD katibliyin nümayəndəsi gəlmişdi, regional direktor olub. Onunla açıq şəkildə, bir net şəkildə söhbət elədik ki, hansı məsələlər olur, hansı problem, bizdən yaxşı problemlərimizi bilən var və yaxud da o problemlər üzərində ki, biz çalışırıq şəxs olaraq, mən və digər Dövlət Dəstək Şurasının nümayəndələri və digər qeyri-hökumət. Bundan yaxşı, bizdən də çox təklif verən yoxdur. O kim ki danışır, onların heç bir təklifini görmür. Onlar sonradan bizim təkliflərimizi götürürlər və öz təklifləri kimi təqdim etməyə çalışırlar. Siz təsəvvür edin ki, Ədliyyə Nazirliyində vəqetlərin fəaliyyətinin yoxlanması ilə bağlı, qaydalarla bağlı. Rəyi kim hazırladı? Rəyi hazırladı orada. Mirəli Hüseynov, Hafizə Sanov və mən hazırladım. Sonradan bu rəyi başladı. Bir də Aysenəlin nümayəndələri. Məhəmməd bəy də öz rəyini hazırlamışdır. Amma kim ki bu qeydlərlə bağlı çox danışır, beynəlxalq təşkilat, onlar heç bir rəy hazırlamaq qabiliyyətində deyirlər. Onu eləyə bilmədilər. Başa düşürsünüz bilmədilər. Danışmaq olar. Amma nə verirsən, alternativin varmı sənin bununla bağlı? Nəyi təqdim edirsən? Bu da bununla bağlı məsələlər yoxdur. Əlbəttə ki, bu məsələlərdə eyni zamanda Ələsgər bəyin də mən deyirəm, o da onun da maraqlı və əhəmiyyətli təkliflər olur. Yəni, amma bilirsiniz, İnsanlar bəzi hallarda ona cəhdlər var ki, onu görürük ki, çox bəzi qeyri-hökumət təşkilatları Azərbaycanda və Azərbaycandan kənar indi rahatlıq tapıblar bəziləri. Onlar çalışırlar ki, daimi olaraq vəziyyətin ancaq qara olduğunu göstərsinlər.
Çünki onların bir çoxları bəzi beynəlxalq, Azərbaycan öyrənir, beynəlxalq layihələrdə iştirak edirlər. Buradan qrant alırlar. Mən sizə açıq şəkildə deyim. Hətta mən sizə bir məlum. Ola bilərmi ki, bu hökumətə, hakimiyyətin onlara, onların üzərində bu vaxta qədər etdiyi baskılara və belə deyək, hakimiyyətin onlara biraz ögey övlad kimi yanaşmasından irəli gələn məsələdir. Mən onu düşünmürəm, düşünmürəm. Əgər ona qalarsa, bir şey deyim. Baxın, İsrail İskəndərov, heçə vaxtı yoxlama gedir. Əl-Məmməd Nuri, bizim təşkilat 7 ay vergi yoxlamasına məruz qaldı. Və eyni zamanda digər, Samir Əliyev onlardan, məgər, və Hafiz Həsənov onlardan az mı iş görüb vətəndaş cəmiyyəti üçün? Bir çoxları tamam başqa məqsədlər üçün getdilər, ölkəni tərk elədilər, bundan istifadə edir, bəhanə edilərək. Bir çoxlarında da müəyyən problemlər vardır. Yenə edirəm, mən heç kəsi belə də kimisə ittiham etməyəcək. Amma icazə versinlər ki, o insanlar burada vətəndaş cəmiyyəti nümayəndələri qaldı sona qədər. Sizli, bizli, media ilə birlikdə. Biz problemlərin həlli istiqamətində çalışdıq və çalışmalarını da icazə verin bu işi davam etdirək. Mane olmasınlar bizə. Bu işi stimullaşdırmaqla beynəlxalq təşkilatlar nəyə təsir eləyəcək ki? Çox ciddi. Hər bir ölkənin problemi onun öz daxilində həll edilməsini hər zaman beynəlxalq təşkilatlar da, beynəlxalq tərəfdaşlarımız da deyir. Sizin problemlərinizi biz sizin əvəzə edir, həll eləməyiz, siz özünüz həll edirsiniz. O öz problemləri kim həllinə çalışır? Sizlər, bizlər çalışırıq ki, oradan nə bilim, müxtəlif okeanın o tayı, bu tayı, nə bilim, Cənub-Şərqi Asiyadan, oradan buradan nəsə eləmək iqtidarında bir var. Elə ancaq-ancaq hansısa Facebook səhifələrində status yazsınlar, kimisə ləkələməyə çalışsın. Bu işdir mi? Nə bilim, filankəslərlə oturmayın. O insanlar ki, yenidən bizlərə müraciət edirlər. Bizlərə müraciət edib bu problemlərin həlli istiqamətində. Yazırlar məktublar, fərdi məktublar yazırlar. Siz Allah bunu xahiş edirik, bu məsələ. Amma elə bil ki, beynəlxalq təşkilatı görəndə şiri aslana dönürlər. Şiri kurşuda dönürlər. Ay qardaşlar, mən hesab edirəm ki, gəlin birlikdə çalışaq. Problemlərimiz nədir? Vətəndaş cəmiyyətinin güclü olması vətəndaş cəmiyyəti birliyindən keçən bir məsələdir. Səylərimizin birləşməsindən keçən bir məsələdir. Məsələlərə yanaşmada qəzəbli yanaşma yox, ağıllı, arqumentli yanaşmalar tələb edən bir məsələdir. Və heç kəs ona düşünməsin ki, bu məsələləri bizim əməlimizdə kimlərsə həll edəcəkdir. Bu ölkədə yaşayan bizlərik. Bu ölkənin problemləri bizdən yaxşı bilən yoxdur. Bu ölkənin problemlərin həlli istiqamətinin, həlli yollarında bizdən yaxşı bilən yoxdur. Sadəcə olaraq burada yaxşı dialog platformaları yaradılması və inkişaf etməsi, səmərəli bir əməkdaşlığın aparılması vacibdir. Bu məsələlər ki, həll olundu, o səmərəli əməkdaşlıq olmasaydı dövlət orqanı, bu məsələ həll oluna bilərdimi? Biz açıq hökumətin təşviqi ilə bağlı çoxsaylı ictimai müzakirələr keçdik. Röşən Ağayev, təşəbbüslərə yardım, çox gözəl orada iştirak edirdi. Samir Əliyev iştirak edirdi. Bir bari qəhrəmanlı iştirak edirdi. Nə bilim, İsrail İskəndərov, yəni digər QT-lər antikorrupsiya şəbəkəsinin üzvləri, Hafiz Həsənov, Mirəli Hüseynov, Transpers Azərbaycan təşkilatı, Sabit Bağırov. Yəni mən adaları sadalandım. Bu insanlar yığışıb oturduq, müzakirə edib təkliflər verdi. Qarşı tərəfdə dövlət orqanlarının, korrupsiya qarşı mübarizə komissiyası hamısı anlayışla qəbul edirlər. Əlbəttə ki, bəzi təkliflərimiz nəzərə alınmadı. Bu da təbiidir. Biz hər şey belə deyək ki, bizim təkliflərimiz heç də hər zaman nəzərə alınmalı deyil ki, biz onu düşünmürük ki, onu hər biz ola bilsin ki, yetərli arqumentimiz olmalı. Ola bilsin ki, davam başqası. Başqa bir məsələni dedim ki, Hanım bəy. Bəzi hallarda deyirlər ki, bizim mediada bizim media çıxışımızla bağlı problemlərlə bağlı. Mən sizə deyim ki, o kim ki çox belə bir möhkəm səslərini danışır, hər gün ayinəsinin səhifəsindədir. Beş barmaqdadır, oradadır, buradadır. Danışır, nə bilim, iqtisadi forumda, digər məsələlərdə danışırlar. Axı sizə və yaxud da ki, başqa bir formada deyir ki, hökumətə təkliflər verirəm. Sonra hökumətdən gələn məktubu da Facebook səhifəsində qoyur ki, hökumət bizim təkliflərimizi qəbul etdi. Axı daha nə eləməlidir? Bilirsən, və sonra da amma xarici təşkilatlara yazır ki, beynəlxalq təşkilatlara, bilirsiniz, burada biz əldən gedirik. Görünür ki, hələ ki, vəziyyət o qədər də ürək açan və gözlənilən səviyyədə deyil. Tamam, mən sizlə razıyam. Əlbəttə ki, biz daha çox istəyirik olsun və bu davamlı olsun. Amma bəzi eyni zamanda elə bilirsiniz ki, bu müqamət yoxdur. Hər yerdə müqamət var. Yaxşı idarə etməyə qarşı müqamətlər var. Vətəndaş cəmiyyət güclü olması ilə bağlı məsələlərdə müqamət. Bəzi hallarda bu müqamət içəridə olan müəyyən şəxslərlə eyni zamanda vətəndaş cəmiyyətində olan qrupların maraqları üst-üstəşir. Onlar bir-birini tamamlayırlar, onlar bir-birinə belə deyək, pas ötürürlər. Bu da məsələlər vardır. Bəzi hallarda bilirsiniz, keçmişdə Eldar Mahmudovun məsələlərə özlərindən ibarət o QT şəbəkəsi var idi. Nə bilim, media şəbəkəsi hər halda mətbuatda deyil. Onların uzantıları indi durmur, uzantıları qalmayıb, yenə də qalıb da. Elə bilirsiniz, yoxdurmu? Onlar da bəzi hallarda bu məsələlərdə var. Yəni,
Eyni zamanda beynəlxalq təşkilatlarda da heç də Azərbaycan üçün, vətəndaş cəmiyyəti üçün yananlar yoxdur. Onlar üçün həm də böyük grant məbləğləridir. Siz bunu axı bilin, bir çox hallarda məsələlərin arxasında böyük maliyyə qaynaqlarıdır. Mən bir məqamı da deyim. Bu sonda, bilirəm ki, vaxtdır. 2014-2015-ci illərdə vəzən deyirlər, beynəlxalq donorlar Azərbaycana münasib edir. Azərbaycana donorlardan vəsait daxılmır. Amma mən sizə bir mənalı surətdə demək istərdim. 2014-2015-ci 2 milyon dollara qədər Azərbaycana yönəlik layihələrə vəsait ayrılıb. Harada çatıb mı? Bəli. Və Azərbaycana yönəlik mən istəyirəm ki, burada beynəlxalq təşkilatların layihələri və eyni zamanda yerli qeyri-hökumət təşkilatlarının orada iştirakı barədə məlumatlar var. Açıq şəkildə. Amma onlar göstərmir ki, kimə vermişik. İstiqamətlər var. Amma hansı qeyri-hökumət təşkilatı ilə bu əməkdaşlığı deyib, yoxdur. Mən istərdim ki... Əslində təhlükə mənbəyi ola bilərlər deyilmə. Bəli, ölkənin milli təhlükəsində bağlı, təhlükə mənbəyi ola bilər. Mən sizə tamam deyirəm, o baxımdan da hesab edirəm ki, qrantların qeydiyyatının sadələşdirilməsi prosesi sürətlənməlidir. Eyni zamanda qrant müqavilə, eyni zamanda qrant donorların qeydiyyat sürətləndirilməlidir. Bu istiqamətdə biz təkliflər hazırlayırıq və bu insanlar ki, qeyri-legal, yox, legal şəkildə fəaliyyət, legal şəkildə bu qrantlar ölkəyə gəlsin ki, həm də nəzarət etmək mümkün, həm də biz bilək ki, axı bu vətəndaş cəmiyyəti nümayəndəsinə verilir, hara xərclədir, necə xərclədir, hansı formada, hansı maliyyətlər əldir, hansı dəyişikliklərə gətirib çıxartdır. Bax, budur, suallar var burada daha çox. Baş prokurorluqda bunlardan tez bir xəbərdə, tez bir məlumat tutur və həmin adamları dərhal istintaqa cəlb eləyirdi deyə bu faktlar var idi, bilirsiniz. Valla, mən sizə deyim ki, bu eş də onunla bağlı deyil. Biz o bəzən deyilir, prokurorluqla müzakirə zamanı nə baş verdi? Onlar qeyd etdilər ki, biz maliyyə kəşfiyyat qurumu var bizdə də, maliyyə monitorinq xidməti. İndi maliyyə bazarları nəzarət palatasında bilirdi. O dedi ki, onlar şübhəli transaksiya əməliyyatları ilə bağlı məlumatlar bizə göndərirlər. Hər il 500 minə qədər. Təsəvvür edin ki, nə qədər? Bu transaksiya əməliyyatlar, biz eyni zamanda qeyri-hökumət təşkilatlarda, Avropa Şurasının bu terrorizmin maliyyələşdirilməsi və çirkli pulların yığılması və terrorizmin maliyyələşməsinə qarşı konvensiyası var. O konvensiyanın tələblərinə görə qeydilər də həmin o çirkli pulların yığılması ilə bağlı qanunun monitorinqinə daxil edirlər. Yəni biz də ictimai xadimlərdə hər hansı bir məlumat hətta gəlirsə kiçik məbləğdə belə onlar şübhəli transaksiya kimi dəyərləndirilə bilər. Amma o demək deyil ki, bu şübhəli əməliyyatlar. Sonra yoxlayırlar, araşdırma aparırlar. Prokurorluğun da borcudur ki, araşdırma aparsın, araşdırma nəticəsində ya ümumiyyətlə deyir ki, burada şübhəli əməliyyat yoxdur, ya da ki, cinayət işi başlayır. Bununla bağlı. Amma cinayət işi başlayan kimlə başlanıb? Yəni, ümumi bir cinayət işi vardır, bu da fakta görə başlamışdır. Amma konkret şəxsə görə... O da ki, belə çıxır ki, hələ ki təsdiqini tapmadı və onlar... Amma hələ ki, cinayət işi qalmaqdadır, yəni açıq qalmaqdadır. Fakta görə qalmaqdadır. Orada bəzilərindən bağlı məsələlər var idi axı. Bunlar bağlı. Amma bir çoxları yoxdur. Bir də axı biz nədən çəkinməliyik ki, məni çağırırlar, ifadə verir. Məni də çağırmışlar. Sahib Məmmədov da çağırıblar. Kimi ifadə verməyə çağırmır? İfadə verməyə çağırır. Bir də fikrimizi deyirik, budur, bu məsələlər bununla bağlı. Əgər sübutları varsa, buyursunlar. Sübutları yoxsa, buyursunlar. Mən düşünürəm ki, ümumiyyətlə, biz toxunulmazlığın, immunitetin aradan qaldırılmasına çalışmalıq. Deputatlar üçün immunitetin aradan qaldırılmasına çalışırıq. Hakimlər üçün immunitetin aradan qaldırılmasına, bu beynəlxalq həm də öhdəliklərdən irəli. Yəni, biz bəzi hallarda cəmiyyətin ayrı-ayrı segmentləri, vətəndaş cəmiyyəti, mediada, digərlə deyir ki, biz toxunulmaz olmaq. Elə şey olmur axı. Toxunulmaz sən öz peşənin icrasında, prosesində toxunulmaz olmalısın. Sənin üçün hər cür şərait yaradılmalıdır. İnformasiyanın əldə edilməsi üçün də şəraitin burada müəyyən problemlər var. Sənin azad, belə deyək, ifadə azadlığına həyat keçməsi üçün məsələ həll olunmalıdır bununla bağlı. Və eyni zaman, bütün bunlar olmalıdır. Amma eyni zamanda mən, özümüzü hesab etməmək ki, biz toxunulmazıq, biz vətəndaş cəmiyyətə çalışırıq, bizi çağırmaq olmaz. Niyə çağırmaq olmaz? Çağırmaq olar, soruşmaq da olar. Və bundan bağlı biz ki, şəffafıq, şəffaflıq uğrunda çalışırıq. Şəffaf olmaq istəyiriksə, heç nədən çəkinməməliyik və hara dəvət olunuruqsa, qanunvericilik qaydası, prosedura qaydası, gedib öz fikrimizi deməliyik və öz mülahizələrimizə söyləməliyik. Təşəkkürümü bildirəm, Məhəmməd bəy. Gəldiyiniz üçün və suallarınızı cavablandırdığınız üçün qonağımız Konstitusiya Araşdırmaları Fondunun rəhbəri Əl-Məhəmməd Nuriyev idi. Biz vətəndaş cəmiyyətinin vəziyyəti barəsində danışırdıq. Aktual verilişi burada işini yekunlaşdırır. Növbəti görüşlərə dək salamat qalın. Təşəkkür edirəm.